Almanya prezidenti administrasiyası bu ölkənin dövlət başçısının sosial media profilində yerləşdirilən postla bağlı Azərbaycan tərəfinə üzrxahlıq edib. Qeyd edək ki, Almanya prezidenti Frank-Walter Steinmeierin sosial media profilində artıq keçmişin qalığı olan qondarma rejimin bayrağının yerləşdirilməsi və onun altında yazılan mətn Azərbaycan tərəfinin ciddi narazılığına səbəb olub. Dərhal iki ölkənin prezident administrasiyaları və Xarici İşlər Nazirlikləri arasında təmaslar başlayıb. Almanya tərəfi bu postun səhvən yerləşdirildiyini etiraf edərək onu dərhal çıxarıb. Almanya prezidenti administrasiyasının rəhbəri adından ünvanlanan məktubda baş verən bu hadisəyə görə üzrxahlıq ifadə olunaraq məktubun mediaya verilməsinə razılıq bildirilib. Hörmətli Hikmət Hacıyev, federal prezidentin sosial media hesabında qısa müddət ərzində Azərbaycanın bir regionuna aid bayrağın yanlış təsviri və onunla bağlı mətn dərc olunub. Səhv aşkar edildikdən sonra paylaşım dərhal silinib. Bu paylaşım texniki səhv səbəbindən dərc edilib və Almanyanın Azərbaycanın ərazi bütövlüyünə dair məlum mövqeyi ilə bağlı heç bir məna kəsb etmir. Belə bir səhvə yol verilməsinə görə çox məyusam. Paylaşımın Azərbaycanda bəzi insanlarda yaratdığı yanlış təəssürata görə səmimi qəlbdən üzr istəyirəm. Federal prezidentin qarşıdan gələn səfəri Azərbaycan-Almanya tərəfdaşlığını möhkəmləndirmək və regionda davam edən sülh prosesinə dəstək vermək məqsədi daşıyır deyə məktubda qeyd olunur.